Dövlət Avtomobil Nəqliyyat Xidməti Bakıda tır sürücülərinin yolu bağlamasına münasibət bildirib. Xidmətdən qeyd edilib ki, icazə blanklarının sayı məhdud olduğundan həmin blankların qabaqcadan real tələbatdan artıq sayda alınması digər yerli daşıyıcıların qanuni mənafelərinə zərər vurur. Bununla yanaşı beynəlxalq daşıma həyata keçirən Azərbaycan daşıyıcılarının xarici bazarlara çıxışını məhdudlaşdırmaqla bazardakı mövqelərinin zəifləməsinə də gətirib çıxarır. Bu istiqamətdə Nazirlik tərəfindən Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcıları Assosiasiyası ilə əməkdaşlıq edilir və daşıyıcıların real tələbatı haqqında məlumatlar mübadilə olunur. ABADA ictimai birlikdir və sürücü və daşıyıcıların hüquqlarının qorunması onların qarşılaşa biləcəyi problemlərin həlli ilə məşğul olan bir təşkilatdır və biz hər zaman həm sürücü, həm daşıyıcılarımızın yanında olmuşuq. Bundan da əlavə biz yük nəqliyyat vasitələri ilə bağlı Azərbaycan iqtisadiyyatında hansı işlər görə biləcəyimiz ilə bağlı işləri də əl atırıq, dəstək oluruq dövlət və dövlətçiliyimizə. Daşıyıcılardan biri Rəmiş Cəfərov belə bölgəyə qarşı çıxaraq özünə əlavə imtiyazlar tələb edib və dövlət orqanını təhdid etməklə məşğul olub. Xidmətin məsul əməkdaşları tərəfindən dəfələrlə qəbul olunaraq mövcud qanunvericilik barədə müvafiq izahatlar verilməsinə baxmayaraq, Rəmiş Cəfərov müxtəlif vaxtlarda şantaj və hədə-qorxu yolu ilə ehtimal olunan real tələbatdan artıq sayda icazə blankının alınması məqsədi ilə ictimai qaydanı dəfələrlə pozaraq, qanunsuz əməllərə yol verərək hərəkətləri ilə xidmətin normal iş ahəngini pozub. Bildirilib ki, o əvvəllərdə bir sıra qanun pozuntularına yol verib. Bu məsələ ilə bağlı deyə bilərəm ki, mövcud məsələ ilə bağlı artıq hüquq mühafizə orqanları, eyni zamanda Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi də açıqlama verib. Bildirmək üçün bildirim ki, artıq bu məsələ aylar öncədən mövcud idi və həmin şirkətin rəsmisi ilə dəfələrlə ABADA idarə heyətinin görüşləri keçirilib, ona profilaktik söhbətlər aparılıb, mövcud problemləri dinlənilib və ona çıxış yolları izah edilib və bu çıxış yollarda qəbul olunmuş normalara və qanunlara uyğun işlərinin təşkili ilə bağlı olub. Əfsuslar olsun ki, həmin daşıyıcı şirkətin rəsmisi bu iradlara, bu təkliflərə məhəl qoymadan yenidən bu cür hərəkətlərə əl atıb və ABADA idarə heyətinin iclasında da onun bu hərəkətlərinin hüquqə zidd addımının dövlət orqanlarının ictimai əsasın pozulması ilə bağlı gördüyü işləri pisləyir və qeyd edim ki, onun bu əməlləri ilə bağlı dəfələrlə ABADA olaraq həm nazirlik qarşısında, həm hüquq mühafizə orqanları qarşısında öz göstərişlərimizi də vermişik və onun bu əməlləri artıq o həddə çatmışdır ki, ABADA nizamnaməsinə uyğun olaraq idarə heyətinin qərarı ilə 10 yanvarda həmin şirkətin ABADA-ya üzvlüyünə xitam verilib. Qeyd edək ki, icazə blankları verilərkən daşıyıcıların həmin blanklara olan cari tələbatı araşdırılır və onlar tərəfindən əvvəlki dövrlərdə həyata keçirilən beynəlxalq daşımaların həcmi nəzərə alınır. Bu istiqamətdə işlər davam etdirilir və qısa müddətdə icazələrin bölgüsünü idarə edilməsi üçün xüsusi elektron proqram təminatı istifadəyə veriləcək. Məqsəd icazələrin bölgə prosesində ədalət prinsipini qorumaq və daşıyıcıların icazələrə çıxışını daha da asanlaşdırmaqdır.